Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evləri çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində 7 nömrəli məktəbə yaxın, A Park yaşayış kompleksinə yaxın bir ərazidə yerləşir. İpoteka yararlı evlərdir. 2 mərtəbədir, 4 otaqlardan ibarətdir. Torpağında evin də çıxarışı əldədir və küçəsi asfalt küçədir, tam yaşayışlı ərazidir. Gördüyümüz bu 4 evin də dördü də satışdadır hal-hazırda. Qiymət ilkin olaraq 95 min manatdan ibarətdir. Keçək bir evimizin tanış olaq. Çöl baxışdan evimiz bu şəkildədir. Hər birini göstərirəm. 4 evin dördü də hal-hazırda satışdadır, qeyd edirəm. Qiymət 95 min manatdır ilkin olaraq və ipoteka yararlıdır. Hündür bir ərazidir. Belə bir həyət yanı sahəsi var. Bir maşın daxil ola bilər, oturdurmasının yeri var. Mərkəzi kanalizasiya sistemi və çöl baxışdan evimiz bu şəkildədir. Kürsülüdür, qoşa daşla tikilib və 4 otaqdan ibarətdir. Daxil olaq evimizin giriş hissəsi. Burada geniş belə bir qonaq otağı yerləşir. Burada isə mətbəxi və birinci mərtəbədə olan yuyunma otağı. Burada da əlavə əşyalar yığmaq üçün belə bir yer var. Qalxaq ikinci mərtəbəni də sizə təqdim edim. Səhifəmizə abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Əlaqə nömrəsi 055 783 17 74 070 310 14 77 nömrələrindən əlaqə saxlaya bilərsiniz. Sizə ətraflı məlumat veriləcək. Burada isə digər otağımız yerləşir. Hər bir otaqlar genişdir. Bu otaqdan eyvanına çıxışı var. Burada isə yerləşir dördüncü otağımız, yataq otağı. İkinci mərtəbədə 3 yataq otağı və yuyunma otağı yerləşir. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək.